Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Tibb xəbərlərinə isə Baku City Hospitalın uzman ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxırsınız. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənməsi varsa, o zaman 050 742 2233 nömrəsinə zəng edib həkimin qəbuluna yazıla bilərsiniz. Keçid edək xəbərlərimizə. Baxaq görək, bugünə hansı maraqlı səhiyyə xəbərlərimiz var. Səhiyyə Nazirliyi Sağlam Uşaq mobil tətbiqini hazırlayıb və artıq istifadəçilərin ixtiyarına verib. Bu tətbiq vasitəsilə övladınızın bir çox məsələlərlə bağlı, çox maraqlı və həddindən artıq faydalı bilgilər əldə etmək şansı olacaq. Detallara baxaq. Səhiyyə Nazirliyi tərəfindən məktəb yaşlı uşaqlar, valideynlər və müəllimlər üçün Sağlam Uşaq mobil tətbiqi fəaliyyət göstərir. Mobil tətbiqdə məktəb yaşlı uşaqların sağlam böyüməsi və inkişafı üçün maarifləndirici materiallar yer alıb. Bu tətbiqdə ayrı-ayrı mövzular üzrə məqalə və videolarla yanaşı, çap materialları, infografika və digər materiallarda zərərli vərdişlərin mənfi təsirləri, sağlam qidalanmanın və hər gün fiziki aktivliyə vaxt ayırmağın vacibliyi izah olunur. Eyni zamanda mobil əlavədə xəstəliklərin əsas risk amilləri barədə ətraflı məlumat, o cümlədən fiziki və psixi sağlamlığın qorunmasına dair tövsiyələr var. Bu mobil tətbiqi həmçinin ailə və gənclər mərkəzləri, yerli dəstək qrupları, digər təşkilatların nümayəndələri, müxtəlif sahə üzrə mütəxəssislər üçün də faydalı bilgilər əldə etməyə imkan verir. Mobil tətbiqini telefonunuza iOS və Android sistemləri vasitəsilə yükləyə bilərsiniz. Salamlaşanda əl-ələ tutduğunuz insanın ayaq yolundan sonra əlini nə qədər doğru yumağa və ümumiyyətlə yuyub-yumamağa haqqında dəqiq təsəvvürünüz varmı? Necə olur ki, heç tanımadığınız, həyatda ilk dəfə gördüyünüz adamlarla çox rahat əl-ələ tutuşub salamlaşa bilirsiniz? Düşünürəm ki, müasir dövrdə bu boyda bakteriya və mikrobların mövcud olduğu bir vəziyyətdə sadəcə uzaqdan başımızla yüngülvari salamlaşmaq kifayət eləyə bilər ki, bir çox xəstəliklərdən dünyanı qoruyaq. Doğru əl yumaq isə necə olur sağlam olmaq üçün? Əsl əl yuma qaydalarını bilmək istəyirsinizsə, Səhiyyə televiziyasına yayımlanan Salam Həyat verilişində oftalmoloq cərrah Leyda Kazımovanın bu videosunu izləyəcəksiniz. Birazdan sujetimizdə doğru əl necə yuyulmalıdır görəcəksiniz və inanın ki, artıq əllərinizi yumaq üçün ən azı 3 dəqiqə vaxt sərf eləyəcəksiniz ki, belə də olmalıdır. Əllərin təmiz saxlanması, xəstəlik törədən mikroorqanizmlərin yayılmasının qarşısını almaq üçün istifadə edilən ən sadə və effektiv üsuldur. Virus və bakteriyaların törətdikləri bir çox xəstəliklər məhz çirkli əllər vasitəsilə keçir. Mütəxəssislərin fikrincə, əllərdə və xüsusən də çirkli nəm əllərdə milyonlarla mikroorqanizm aşkarlanır. Əl gigiyenasına və dezinfeksiyasına riayət etmək infeksiyalara yoluxma ehtimalını əhəmiyyətli dərəcədə azaldır. Ümumdünya Əl Gigiyenası Günü münasibətilə Səhiyyə televiziyasında yayımlanan Salam Həyat verilişində oftalmoloq cərrah Leyda Kazımovanın doğru əl yuma qaydaları haqqında video çarxını təqdim edirik. Əziz izləyicilərimiz, əllərimizi tez-tez və yaxşı-yaxşı yumalıyıq. Bu kəlmələri uşaqlıqdan eşidirik, amma COVID dönümündə, pandemiya dönümündə daha çox eşitdik. Çünki həqiqət budur. Əllərimizi nə qədər tez-tez və yaxşı-yaxşı yusaq, bir çox xəstəliklərə qalib gələrik. Xəstəliklər bizdən uzaq qalar. İspan kolleqalarımız, İspan həkimlərimiz çox maraqlı video roliklə paylaşıblar ki, doğru düzgün əl yumaq qaydaları hansılardır? Hansıları ki, həkimlər də əməliyyatdan öncə istifadə edir, amma əllərimizdə sabunun izlərini görə bilmirik. Ona görə əlcək və qara boya istifadə edəcəm ki, nümayiş etdirə biləm. Təsəvvür edin ki, əlimizi yumaq üçün sabun istifadə edirik və yaxşı-yaxşı əlimizin içini yuyuruq. Əlimizi içini yuyandan sonra görürük ki, hal-hazırda bu hərəkətləri uşaqlar edir və deyirlər ki, yudum, əllərim təmizdir. Amma burada görürük ki, sabun yalnız ovcumuzu yuyubdur. Əllərimizin üstü tamamilə sabunsuzdur. Ona görə mütləq olaraq yenidən əllərimizin üstünü sabunlamalıyıq və bu hamısı zamandır. Həqiqətdə odur ki, belə mütləq olaraq olmalıdır. Əllərimizin üstünü yuyanda görürük ki, bir çox yerlər yenə sabunsuz qalıb. Bu zaman barmaqların arasını mütləq olaraq sabunluyuruq.
Və sonunda nə görürük? Ovcumuz da açıq qalıb. Ovcumuzu da sonunda ayrıca sabunlamağa ehtiyac var. Və burada görürük ki, barmaqların üzəri də sabunsuz qalıb. Hal-hazırda mütləq olaraq dırnaqlarımızı tərtəmiz sabunluyuruq. Və nəticədə baş barmaqlarımız sabunsuzdur. Ayrıca baş barmaqlarını da sabunlamağa ehtiyac var. Və sizin sualınız ki, 2 dəqiqədə əl sabunlamaq olar, təsəvvür edin, bu hamısı bir zamandır. Bu qədər əl sabunladım, amma yenə biləklərim sabunsuz qaldı və ona görə mütləq olaraq bilək nahiyəni, saat taxdığımız nahiyəni mütləq olaraq ayrıca sabunlamalıyıq ki, tərtəmiz olsun. Elm və texnika getdikcə inkişaf edir və təbii ki, dərmanlar da bizim elmimizin ardınca gəlir. Hazırda dünyada hansı innovativ dərmanlar kəşf olunub və tətbiq olunacaq? Bu barədə oktyabr ayında keçiriləcək çox böyük konfrans gözlənilir. Bu konfrans haqqında məlumatımız var, kimlər iştirak edəcək və mövzular nə olacaq? Diqqətlə baxaq. Dərman kəşfinin innovativ üsullarına həsr edilən konfrans keçiriləcək. Böyük Britaniyanın Avropa Laboratoriya Tədqiqatları və İnnovasiyalar Qrupu Drug Discovery 2024 adlı konfransın əsas məruzəçilərini elan edib. Onlardan biri London Universitet Kollecində əczaçılıq üzrə professor Yijoma Uçekbu və Norddisk-də tədqiqat və erkən inkişaf üzrə icraçı vitse-prezident Markus Schindlerdir. Drug Discovery oktyabr ayında Londonda keçiriləcək. Flaqmana qocalma mexanizmləri, hüceyrə və gen terapiyası, analiz növləri, molekullar, xəstəliklərin modelləşdirilməsi və irəliləyişlərini əhatə edən dərmanların kəşfi, robotexnika, avtomatlaşdırma, süni intellekt və tibb sahəsində yeni innovasiyon mövzular daxildir. Tədbirdə iştirak etmək ödənişsizdir. Professor Uçekbu nanohissəciklərin effektivliyini artırmaq və hədəfdən kənar təsirləri minimuma endirmək üçün bu dərmanlardan necə istifadə oluna biləcəyi haqqında danışacaq. Onun narkotik vasitələrinin dövriyyəsi mexanizmləri üzrə qabaqcıl işi, qan-beyin bariyeri vasitəsilə ötürülə bilən transformativ peptid nanohissəciklərin, yəni enkefalin ağrı kəsicisi Enveltanın kəşfinə gətirib çıxarıb. Professor Markus Schindlerin isə əsas təqdimatı piylənmə və diabet kimi metabolik pozuntular üçün terapevtik yanaşmalardan bəhs edəcək. Tibb aləmində super qocalıq deyilən bir anlayış var. Bu nə deməkdir? İnsanların ağlı, yəni beyni bədənlərindən daha tez qocalır, yaddaşını itirir və demək olar ki, beyni ilə heç bir funksional iş görə bilmir. Bu cür xəstəliklə necə mübarizə aparmaq lazımdır? Hamısını süjetdə biləcəksiniz. Çox yaşlı insanlarda beyin funksiyalarını yaxşılaşdıran və gücləndirən üsullar açıqlanıb. Çox yaşlı insan dedikdə, tibb aləmində beyni bədənindən daha sürətlə yaşlananlar başa düşülür. Amerikalı alimlər bu cür beyin idarəetmə sistemi vaxtından əvvəl yaşlanan insanlara bir sıra məşğələləri məsləhət görür. Piyada gəzmək və kognitiv məşğələlər, məsələn, krossword həll etmək, qısa şeirlər əzbərləmək, mahnıların sözlərini öyrənib oxumaq, riyazi misalları kalkulyatorsuz həll etmək, yeni hobbi ilə məşğul olmaq, keçmişlə bağlı hər hansı bir günü xatırlayıb, onun bütün detallarını ətrafdakı əşyaların təfərrüatı ilə yada salmağa səy göstərmək, bir neçə dəfə oxuduğunuz mətni, kitabı və ya telefonu çevirib tərsini oxumaq. Bununla yanaşı, əlbəttə ki, mütəmadi olaraq həkim müayinəsində olmaq çox vacibdir, çünki istənilən xəstəliyin erkən mərhələsində onunla mübarizəyə başlamaq daha asan və maddi cəhətdən daha sərfəlidir. Beyninizi məşq etmək bədəninizi məşq etmək qədər əhəmiyyətlidir, çünki insan yaddaşı bir çox cəhətdən əzələlərə bənzəyir. Əgər onun sistemli çalışmaq üçün səy göstərməsək, tez zəifləyir və funksiyaları sıradan çıxır. Sistemli məşq onu əla vəziyyətdə saxlayır. Bu yaşlı insanlar üçün qocalıq demans riskini minimuma endirmək üçün xüsusilə vacibdir. Yaddaş üçün məşqlər Alzheimer xəstələri üçün də çox vacibdir. Gözəllik qurban tələb edir, ömür yox. Növbəti süjetimizdə olan 3 xanımın gözəl olmaq üçün az qala həyatlarını itirməkləri ilə bağlı hekayəni və xəbəri izləyəcəksiniz. Xanımlar, gözəl olun, amma sağlam olmağı da göz ardı etməyin.
vampir cildi üz baxımından sonra immun çatışmazlıq virusuna yoluxmuş qadınlar haqqında məlumat yayılıb. Amerika Xəstəliklərə Nəzarət və Onların Qarşısının Alınması Mərkəzinin məlumatına görə, New Mexico-da spa mərkəzlərinin birində 40-50 yaşlı amerikalı 3 qadın bu virusa yoluxub. Araşdırma nəticəsində məlum olub ki, bu prosedur lisenziyasız həyata keçirilir və çox təhlükəli inyeksiyaya səbəb olur. Qeyd olunub ki, prosedur zamanı istifadə edilən inyeksiyalar soyuducuda yeməklərin yanında saxlanıldığı üçün tərkibində mikrob olub. Bəzi qan flakonlarında təkrar istifadə əlamətləri də var. Mərkəzin 62 yaşlı sahibi 3 il 6 ay həbs cəzası çəkəcək. Gələcəyimizi qururuq, amma keçmişimizlə bağlı o qədər də dəqiq məlumatımız yoxdur. Heç insanın hardan necə yaranmağı bir yana qalsın, bitkilərin hansı daha ilk olub, heyvanların hansı daha əvvəl. Bunu haqqında belə doğru düzgün məlumatımız, dəqiq məlumatımız yoxdur. Lakin elm elə bir səviyyəyə gəlib çatıb ki, alimlər iddia edir ki, ilk mövcud olan bitkinin genləri müəyyən olunub. Gen isə bilirsiniz, ümumiyyətlə, bütün dünyada, heyvanlarda da, bitkilərdə də, insanlarda da demək olar ki, eynidir. Sadəcə xromosom fərqi var. Streptofit təbəqəsində embriofitlər kimi tanınan ilk bitki sinfi təxminən 550 milyon il əvvəl quruda meydana çıxıb. Onlar gələcək flora və fauna üçün, qida üçün, planetin səthinə və atmosferə təsir göstərib. Nebraska Universitetinin Amerikalı bioloqları və onların digər ölkələrdən olan həmkarları yer üzündə olan ilk bitkilərin genomik kodunu açıqlayan tədqiqat haqqında məqaləni Nature Genetics elmi jurnalında dərc edib. Elm adamları quru bitkilərin ən yaxın sinifləri olan Zinegma 4 yosun ştammının ilk genom ardıcılığını yaradıb. Alimlər bu orqanizmlərin genom ardıcılığını təyin etmək üçün qabaqçıl DNT sıralama üsullarını birləşdirib. Onlar qeyd edib ki, zignema qurutma, ultramövünşəyi işıq, donma və digər təsirlər kimi yer üzünün streslərinə qarşı uyğunlaşma qabiliyyətinə malikdir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini məhz bizim kanalımıza izləyin. Daha çox tibb xəbəri ilə tanış olmaq istəyirsinizsə, sağlamolun.az saytına daxil olun. Xəbərlərə Baku City Hospitalın uzman ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxdınız. 050 742 2233 həkimin nömrəsidir. Zəng edib qəbuluna yazıla bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.